Salam, əziz prezidentə dəstəklərinizlə icari bu gün Devranın cənnətə qovuşduğu gündür. Əyəlləriyim, qurban Devran. Əyəlləriyim, Devran. Devranı ziyarətə şəhid ailələrimiz, qazilərimiz, veteranlarımız, rayon ictimaiyyəti iştirak edir. Keçməz qaldırız. Kızım biraz qaldırır. Biraz kənara. Atıb qaldırır. Sən deyəsən. Bilməni deyəsən. Nədə bir cavab. Atıb qaldırır. O qapısız pəncərəsiz evinə maman qurban. Ay devran. Arzuları gözlüyündə qalan. Lama sənni ala ya Muhammedin və ağlı Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم أما يتساءلون عن النبأ العظيم الذي هم فيه مختلفون كلا سيعلمون ثم كلا سيعلمون ألم نجعل الأرض مهادا والجبال أوتادا وخلقناكم أزواجا وجعلنا نومكم سباتا وجعلنا الليل لباسا وجعلنا النهار معاشا وبنينا فوقكم